Tələsün o sevincə ki orada bir tələsün o sevincə ki orada bir kədər yoxdur. Orada bir kədər yoxdur. Namazda sevinç var, kədər yoxdur. Namaz namaz olsa adam elə sevinir. Ruhu Allahladı da. Elə bir şadlıq var namazdakı tükənmək. Elə bir şadlıq var namazdakı tükənmək. Namazda elə bir şadlıq var ki, o şadlıq 1-2 saatlik deyil, həmişə qalır. Özbə qayıt sonu şadlığı duyacaqsan. Özbə qayıt sonu şadlığı duyacaqsan. Azanda nə deyirsiniz? Bax azan, həyyəl əl fəlah. Fəlah nədir? Tələsün fəlaha. Fəlah nədir? Fəlah, yəni xoşbəxtlik, səadət. Tələsün səadətə. Azan budur da, tələsün də, gəlin də. Həyyəl əl fəlah. Əl-Əslam bu azanın bu cümləsini izah verir. Deyir, iqbəlu ilə sururin la huznə məh. Nə, izaha baxın, xaric edirəm. Tələsün o sevincə ki, orada bir kədər yoxdur. Namazda sevinç var, kədər yoxdur. Namaz namaz olsa, adam elə iyi sevinir. Ruhu Allahladı da. İlə bəhcətin la imqita ələh. Elə bir şadlıq var namazda ki, tükənmir. Olub həyatımızda kirikət, qəşəyin namaz, indi də həyatımızda tükəndirsə, o namaz bir dəfə qılmışdı mı? Hər yadıma tükəndə ləzzət alıram. Bəhcətin la imqita ələh. Namazda elə bir şadlıq var ki, o şadlıq 1-2 saatlik deyil, həmişə qalır. Özbə qayıt sonu şadlığı duyacaqsan. Accilu ilə sururi dunya vəl uqba. Tələsün, hara? Tələsün, tələsün o yerə ki, həm dünya, həm ahirətin sevinci oradadır. Namazda həm dünya sevinci var, həm ahirət. Nə gözəl. Namaz, öz xüsusilə də namazı vaxtında qılmaqda, yəni azan verildi, namazı qılasın. Bir dənə sizə bir tövsiyə deyim, biraz yorğunçuluğunuza çıxsın. Bir nəfər alim vardı, Həsən Əli Noxudəki böyük ariflərdən biri olub, onu məsələn ruhanilər, alimlər qəşəyən tanıyır, kim olub, böyük şəxsiyyət idi. Bir nəfər cavandı, yaxınlaşdı, ona dedi, 3 dənə çətinliyim var, 3 dənə müşkünüm var, 3 dənə qıfıl, yəni 3 dənə qapıdır, qıfıllanıb, mənə açardı. Dedi, görün nədir çətinliyim. Dedi, birinci çətin budur ki, evlənmək istəyir. Subayam, bir dənə iffətli xanım axtarıram. Yəni, cavanlar çoxsun dərdi də, hə? Bir dənə iffətli, imanlı bir xanım. Hələ də axtarıram, nəsə indi tapanda da xarakterimiz uyğun gəlmir, məsələn də, hər halda. 2 dedi, nə dedi? İşimdə bərəkət istəyirəm olsun. İşimdə bərəkət yoxdur. 3 dedi. Dedi, 3 narahatam aqibətindən, istəyirəm aqibətim xeyirli olsun. Bunu qulağa asandan sonra Həsən Əli Noxudəki qayıtdı ki, birinci müşkülüvün, birinci qıfılın açarı namaz əvvəl vaxtında qal. Amma ikinci müşkülüvün açarı. Dedi, nədir? Dedi, namazı vaxtında qal. Amma üçüncü namazı vaxtında qal. Dedi, mən sənə 3 dənə qıfıl dedim, sən 1 dənə açar dedin. Dedi, namaz şah kilitdir. Bütün qıfıllar açır. Sən onu əvvəl vaxtında qılsan, bütün qıfıllar açan açardı, narahat olma. Olur, bəzi vaxtlar bir nəfər var, bütün işləri yarıdır. Şü vermişsiniz, adamın yanında elə adam olur. Hansı iş tapışsa, maşallah yarıdır, gəlir də. O, birisi qurudur, dəryan da gedər, qurudar gələr. Alındırmır da heç nə. O, göndər onu, okeyanı, onu da qurudub gəlir. Bir stəkan su gətirəməyəcək sənə. O, birisi gəlib səhradan su tapıb gətirər sənə. Səhrada bir su tapar, gətirər bir stəkan, buyur iç. İş yaradan adamlar, hər adamın yanında gələ bir iki dənə belə adam olsun. Şöyə düşürsən, hələ nə deyirsən, gözləyir hələ hər şey nöqtə bə nöqtə deyəsən ona, bunu belə elə, bunu da dedilər, get bunu elə, yolun fikirləş elə. Nəsə də mövzudan uzaqlaşın, bu namaz o ikinci övladdır, o ikinci adamdır, səhradan o su tapar, gətirər. Hər işi yaradır, hər işi əvvəl vaxt qala bilsəz, vaxtın əvvəlidir.